Buyurun. Salam His xanım. Niyə çoxdan da hit mahnı bıraxmırsınız? Həmkarlarıma şans yaradıram. Bu həyata ikinci dəfə gəlsəydiniz yenə müğənnə olardı. Sənin xanımla konfliktin axı necə olur? Paranoyam mənim doğrularım deyil. Qəti sənət yoxdur sizdə konkret. İnstagramda çoxu sizi bununla paylaşır. Çəkdim foto yazdım hamı fake. Kimdə haqqım varsa üstü qalsın. Mən alal elədim hamısın. Klipində saxta milyon baxışlar. Like'lar 10,000. Oxudum yeni xeyir. Sonra qatdım həyatıma rəng. Hər saat yeni bir zəng. Denə kimdə orada best. Gəlib baxsın. Bütün konsertlərim keçir sanki şəhərdə var fest. Yoxdur şansım. Səndən o olan hər şey olur mənə yes. Saydıqların zəif olur, sənətsiz də heyf olur, maraqlandım. Bütün yazdığımı qeydə al, gündə biri peydə.